Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sosial mediada 156 nömrəli məktəbin 11 sinif şagirdinin müvafiq səbəbdən şagirdin adı qeyd olunur. Yanvarın 17-si məktəbdən kənarda 2023-cü ildə 9 sinifdən məzun olmuş qıza qarşı uyğunsuz və qeyri-etik davranışına dair yayılan görüntülərlə bağlı araşdırma gedir. İş üzrə ekspert isə təyin olunub. Referans AS xəbər verir ki, bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Elşad Hacıyev bildirib. Yayılan məlum video görüntülərdən məlumatlayıq. Nəzarətə götürülüb. Araşdırmaların nəticəsindən asılı olaraq müvafiq tədbirlərin görülməsi təmin olunacaqdır. 9 sinifdən məzun olmuş qıza qarşı uyğunsuz hərəkətlər edərək videoya çəkən şagirdlə, həmçinin onun valideyni ilə söhbət aparılıb, müvafiq tədbirlər görülüb. Bu barədə Reportva 156 nömrəli tam orta məktəbdən bildirilib.